Azərbaycan Xalq Cəbhəsinin rəyasət heyətinin üzvü, tanınmış iqtisadçı Nemət Əliyev yazır. Azərbaycan Polşa biznes forumunda çıxışı zamanı dövlət başçısı İlham Əliyev bildirib ki, Azərbaycanda biznes mühiti müsbətdir və son illər ərzində bu istiqamətdə böyük irəliləyiş var. Bəs o müsbət biznes mühiti, bəs o böyük irəliləyiş harada gizlənib? Niyə açıb göstərmə mümkün olmur onu, cənab İlham Əliyev? Axı açıqlanan rəsmi məlumatlar göstərir ki, bu ilin yanvar-aprel aylarında xarici investorlar Azərbaycana sərmayələri 39% azalıb. Bu 4 aylıq sərmayə itkisinin həcmi 459 milyon dollar həcmində dəyərləndirilir. Sokar kimi ən pullu bir dövlət şirkətinin bugün qapı-qapı gəzib əhalidən dollar toplamağa, dövlət büdcəsindən isə subsidiyalar çəkməyə girişdiyi bir zamanda bu yarım milyarda yaxın sərmayə itkisinin nə qədər böyük itki olmasını anlamaq əlbəttə elə də çətin olmamalıdır. Azərbaycan kəndlərinin, şəhərlərinin, o cümlədən də kiçik, orta, böyük iş adamlarının da ölkəni tərk etmiş 10 milyonlara böyük ehtiyacı var. Elə isə biznesin ehtiyac içərisində üzüldüyü bir şəraitdə necə müsbət mühit kimi xarakterizə etmək olar? Bilmək lazımdır ki, xarici sərmayələrin iqtisadiyyatımızda payı bugün 31%-ə düşüb. Halbuki bu pay 1 əvvəlki ildə 48%, 2 əvvəlki ildə 63%, 3 əvvəlki ildə isə 68% olub. Odur ki, İlham Əliyev, sərmayələrin ölkəni sürətlə tərk etdiyi bir şəraitdə biznes sahəsində böyük irəliləyişdən danışmaq absurddur.